Tamirlan müəllim deyib ki, vida de, təzə komanda yığ özünə. Gərək elə adamlar tapın ki, etibarlı olsunlar. Ürəyim üzüldü ixtisarla dinən qısası. Biz ayrı evə çıxmaq istəyirik. Mən səndən ayrı necə yaşayacağım ayım? Atlayan görmüyor. Barlanmaq istəyən adam gərək döyüşkən olsun. Xoruzla da mən döyüşüm. Çingiz'in özünün bir dənə dərdi var, o da qaynatadan yarımıyım. Şəxsə mən özümü sizin kürəkəniniz hesab eləmdəmiyim. Mənim indi komanda yığan yaşımdır. Tapdım! Qız Atası serialı 8 iyul saat 21-də ATV-də. Baş sponsorlar Saliton Mağazalar Şəbəkəsi, Bizon, Berqa Çayları.